Sponsor: Baku City Hospital. Sponsor: Uzman ürək damar cərrahı Arzu Vahidoğlu. Qadınlar arasında ən çox rast gəlinən onkoloji xəstəliklərdən biri süd vəzi xərçəngidir. Lakin vaxtında edilən müayinə ilə bu xərçəngin ölümündən xilas olmaq mümkündür. Bunun üçün ildə bir dəfə mamografiya müayinəsindən keçmək tövsiyə olunur. City Hospital-ın mamografiya şöbəsinin sponsorluğu ilə can sağlığı verilişinə baxırsınız. Salam, hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Real TV və Səhiyyə Televiziyasının birgə layihəsi olan can sağlığı verilişi efirdədir. Bugün biz mədə kiçiltmə əməliyyatı haqqında söhbət aparacağıq. Qonağımız Baku City Hospital-ın həkimi, uzman bariatrik cərrah Xəyal Aslanovdur. Xoş gəlibsiz, doktor. Xoş gəldik. Və söhbətə keçməzdən öncə bir elanı diqqətinizə çatdırmaq istəyirik. Artıq çəkiyə son. Uzun müddət pəhriz və idman etməkdən yorulubsunuzsa, əməliyyatsız, mədənin hər hansı hissəsi kəsilmədən qısa müddət ərzində ideal çəkiyə sahib ola bilərsiniz. Uzman bariatrik cərrah Xəyal Aslanov sizi ödənişsiz qəbul edəcək. Həkimlə əlaqə saxlamaq üçün 050 574 54 94 nömrəsinə zəng edə bilərsiniz. Ayaqlarınızda ağrı, şişkinlik, varikoz genişlənmə varsa, ağrısız, kəsiksiz, qansız lazer üsulu ilə uzman ürək damar cərrahı Arzu Vahidoğlu tərəfindən icbari tibbi sığorta ilə Baku City Hospitalda əməliyyat oluna bilərsiniz. Həkimlə əlaqə saxlamaq üçün 050 742 22 33 nömrəsinə zəng etmək olar. Gastroenterolog-hepatolog Türkan Aliyarova Baku City Hospitalda qastritlər, refluks xəstəliyi, köp həzimsizlik, mədə və 12 barmaq bağırsaq xoraları, virus hepatitləri, babasil düyünləri, qıcıqlanmış bağırsaq sindromu da daxil olmaqla bir sıra xəstəliklərin müalicəsi ilə məşğul olur. Həkimlə əlaqə saxlamaq üçün 055 242 1542 nömrəsinə zəng etmək olar. Bugün, doktor, biz sizinlə mədə kiçiltmə əməliyyatı və nəticələri ilə bağlı söhbətimizə davam edəcəyik. Ümumiyyətlə, mədə kiçiltmə əməliyyatı hansı hallarda tətbiq olunur, doktor? Mədə kiçiltmə əməliyyatı tək bir əməliyyat növü deyil. Dünyada ən çox istifadə olunan 3 tipi var. Bunlar haqqında detaylı məlumat verəcəyik. Hansı hallarda istifadə edirik? Təbii ki, artıq çəkisi olan, artıq çəki dediyimiz, yəni obezitə dərəcəsinə, piylənmə xəstəliyinin dərəcəsinə girəcək şəkildə bədən kütlə indeksi 35-in üzərində olan insanlara tətbiq edilir. Bədən kütlə indeksi 35 ilə 40-ın arasında isə bu ikinci dərəcə piylənmə xəstəliyidir. Və 35-in üzərində əlavə olaraq şəkərli diabet, təzyiq, OSAS və ya başqa hər hansı bir piylənmə xəstəliyinə bağlı yaranan bir xəstəliyimiz varsa, bu zaman göstərişdir əməliyyat olunması. Bundan əlavə, bədən kütlə indeksi 40-ın üzərində isə bu üçüncü dərəcə obezitədir, morbid obezitə deyirik, morbid piylənmə deyirik. Yəni, ilərdə sizə xəstəlik yarada biləcək düzeydədir artıq çəkimiz. Bu zaman isə hər hansı bir əlavə xəstəlik olmasa da əməliyyat göstərişi var. Doktor, mən istəyərdim mədə kiçiltmə əməliyyatı haqqında tam bir məlumat verərdiniz. Tamam. Belə deyim, hər kəs tərəfindən bilinməsi gerəkən bir şey var. Mədə kiçiltmə dediyimiz əməliyyat ümumi bir termindir. Yəni, zaten bariatrik əməliyyatların hamısında mədənin bir hissəsinin kiçilməsi, azalması var. Çünki mədə qidaların ilk depolandığı orqandır və alınan enerji, yəni bədənimizə alınan enerji, yağ falan hepsi buradan keçir. İlk öncə gələn yolu bağlamağımız, depoyu azaltmağımız lazımdır. Şimdi xalq arasında mədə kiçiltmə deyincə hər kəs ingiliscəsi sleeve gastrectomy, türkcə buna tüp müydə deyirik, Azərbaycanda mədə kiçiltmə deyirik. Yəni mədəni bir bağırsaq eninə qədər kiçildirir. Mədənin %80-i kəsilərək çıxarılır bədəndən və ömür boyu mədənin %80 hissəsi olmadan həyatına davam edir. Bu əməliyyat, mədə kiçiltmə əməliyyatı və ya ümumiyyətlə əməliyyat deyincə hər kəsin ağlında qanlı, rəvanlı belə bir ortam düşünür. Bəli. Yəni, qarın boşluğu kəsilərək icra olunduğunu düşünür. Əslində, belə deyil. Artıq günümüzdə laparoskopik, yəni qapalı yolla əməliyyat icra olunma texnikləri var ki, bu əməliyyat da altın standartı laparoskopik yolladır. Qarın boşluğundan 4 və ya duruma görə 5 ədəd kiçik kəsiklər icra olunaraq qarın boşluğuna daxil olur və mədənin %80 hissəsi
kəsilərək çıxarılır. Bu texnik olaraq ən asan ameliyyat növüdür və ağırlaşma, komplikasyon riski ən az olandır. Və nəticələri də təqribən digər ameliyyatlarla müqayisə etdiyimiz zaman çox da geriyə qalan bir ameliyyat deyil. Amma hər xəstədə olar mı? Xeyr. Burada diqqət etməmiz gərəkən nöqtələr var. Əməliyyat öncəsi mütləq bir şəkildə endoskopi olunmalıdır və xəstənin refluks xəstəliyi varmı və dərəcəsi nə səviyyədədir, onu bilmədən hər xəstəyə mədə kiçiltmə əməliyyatı olmaz. Digər mədə kiçiltmənin digər növləri var, bypass və ya işte, mini gastrik bypass dediyimiz növlərini icra edə bilərik. Bu əməliyyat haqqında da məlumat verərdiniz, doktor. Şimdi bir öncəki slaytda gastrik bypass əməliyyatı var. Gastrik bypass əməliyyatı tüp midə, yəni mədə kiçiltmə əməliyyatından bir miqdar daha fərqlidir. Burada gördüyümüz kimi, slaytda da görünür, mədə çıxarılmır, mədə yerində qalır. Mədədən bir qismi, yəni təqribən 30-40 milli həcmə sahib bir kəsə hazırlanır. Və bağırsaqlar isə Trice-dan təqribən, Trice dediyimiz nöqtə 12 barmaq bağırsağın bitib, incə nazik bağırsaqların başladığı bölgədir. O bölgədən 75 santim sayaraq gətirib mədənin kəsə hissəsinə birləşdiririk. Sonra qalan bağırsaqlar isə təqribən 150 santimda bir-birinə birləşdiririk. Burada 2 dənə anastomozumuz olur. Təbii ki, əməliyyat riski bir miqdar mədə kiçiltmənin ilk göstərdiyimiz slayddakı mədə kiçiltmədən bir miqdar daha yüksəkdir. Əməliyyat sonrası ağırlaşma riski bir miqdar daha yüksəkdir. Gastrik bypass əməliyyatı malabsorptiv, yəni əmilimi bozmayan, əmilimi bozan bir əməliyyat deyil. Hipoabsorptiv dediyimiz, yəni aldığımız qidaların %20-sini əmilməsinə səbəb olan bir əməliyyat, amma tamamən əmilimi bozmur yəni. Bəs bu mini gastrit əməliyyatı mini gastrik bypass əməliyyatı bir öncəki slaytda gördüyümüz kimi bu daha çox şəkərli diabet xəstələrində tərcih etdiyimiz bir əməliyyatdır. Yəni bunu dediyimiz zaman hər şəkərli diabet xəstəsi mi bu əməliyyata uyğundur? Xeyr. Şəkərli diabetin iki tipi var, tip 1 və ya tip 2. Bunların fərqi odur ki, tip 1 diabetdə ümumiyyətlə insulin yoxdur bədəndə, ona görə insulin dışarıdan vurulur iynə halında. Amma tip 2 diabetdə bədəndə yetərincə insulin var, amma insulin hüceyrələrə təsir eləyib, şəkəri hüceyrə içərisində ala bilmir. Və bunun da təməl səbəbi əgər piylənmə xəstəliyidirsə, bu zaman mini gastrik bypass əməliyyatı icra oluna bilər ki, şəkəri düzəldilə bilməyən, endokrinoloq tərəfindən düzəldilə bilməyən xəstələrdə tərcih edəcəyimiz bir yöntəmdir. Dünyada da ən çox istifadə olunan üçüncü mədə kiçiltmə əməliyyatı deyə bilərik, bu növüdür. Bunun mənfi tərəfləri varmı? Var. Çünki bu malabsorptiv bir əməliyyatdır. Yəni, bağırsaqları 150 santim yox, 250 santimdan gətirib mədə kəsəsinə birləşdirdiyimiz üçün bir miqdar xəstələrimizdə, pasiyentlərdə qidaların bədənə daxil olması azalır və bu da vitamin çatışmazlığı, mineral çatışmazlığı və digər sıxıntılara səbəb ola bilər. Amma əsas odur ki, sadəcə əməliyyat etmək deyil, bu çatışmazlıqları təqribən öncədən hiss edib, aralıqlı kontrollərini yapıb və lazımlı dərmanlarını vermək lazımdır. Doktor, vitamin çatışmazlığı ilə bağlı sizə ayrıca suallarım olacaqdır. İstəyərdim ki, hər üç əməliyyatın nəticələri haqqında ayrı-ayrılıqda məlumat verərdiniz. Şimdi əsas baxdığımız iki hədəf var. Bir, nə qədər kilo verdik? İki, ən çox qarşılaşdığımız piylənmə xəstəliyi şəkər xəstəliyi olduğu üçün şəkər xəstəliklərinin nəticəsini verəcək. Belə deyim, kilo vermə açısından müqayisə etdiyimiz zaman mədə kiçiltmə dediyimiz, yəni tüp midə ilə bypass arasında ciddi bir fərq yoxdur. İlk 2 ildə bypass bir miqdar öndə olmasına rağmən 5-ci ilin sonunda təqribən eyni miqdarda çəki itirilməsinə səbəb ola bilər. Amma mini gastrik bypass bir miqdar daha çox çəki verilməsinə səbəb olur. Hətta bunu deyim, bir xəstəmiz vardı Türkiyədə, yəni təqribən 210 kilo çəkisi var idi və mini gastrik bypass əməliyyat sonrası ciddi bir şəkildə kilo verdi, inanılmaz dərəcədə və biz hətta ona təkrar əməliyyat edib bağırsaqların bir miqdar daha uzatmasına gərəkdi ki, bu qədər artıq çəki verə-verə getməsin. Yəni, mini gastrik bypass daha çox çəki verdirən bir əməliyyatdır və şəkərin düzəlməsində də yenə mini gastrik bypass digər ikisindən bir addım daha öndədir. Bəli, indi istəyərdim, doktor, bu əməliyyatdan sonra vitamin və mineral çatışmazlığı haqqında məlumat verərdiniz. Belə bir fikirlər var ki, mədə kiçiltmə əməliyyatından sonra ciddi vitamin çatışmazlığı olur, qan azlığı problemi yaranır. Həqiqətən belə bir risklər varmı?
Var, bu danılmazdır. Çünki nəticə olaraq bir əməliyyat icra edirik və mədənin bir qismini ya çıxardırıq, ya çıxartmasaq daxil normal qidanın ilərlədiyi yolu pozuruq. Qidanın əmilimini pozuruq. Bu zamanda müəyyən vitamin və mineral çatışmazlıqlarla qarşılaşırıq. Amma önəmli olan sadəcə bu əməliyyatı icra etmək deyil, bunların da replasman dediyimiz, yəni tedavilərini vermək lazımdır. Ən çox qarşılaşdığımız vitamin A çatışmazlığı, daha çox qarşılaşdıqlarımızı mən slayda qoydum. Vitamin A və vitamin B ilə, B1 ilə başlayalım, tiamin deyirik bunun adına. Vitamin A çatışmazlığı zamanı zaten daha çox mədə kiçiltmənin tük midədə deyil, bypass və mini gastrik bypassda daha çox olur bunlar. Nə olur bu xəstələrdə? Məsələn, gecə körlüyü olur. Gecə qaranlıqda görə bilməm olur və ya işıqlı ortamdan qaranlıq ortama keçdiyi zaman bir miqdar göz alışa bilmir. Yəni bir zaman göz alışa bilmir, yenə görməklə sıxıntılar yaşaya bilirlər. Dərinin quruluğu olur, bitot ləkələri dediyimiz gözün buynuz qişasında, ağlı qişasında ləkələr əmələ gəlir. Vitamin B1 çatışmazlığında halsızlıq, yorğunluq, sinir sistemi xəstəlikləri, beri-beri xəstəliyi deyirik buna, quru və yaş növü var bunun. Ürək damar xəstəliklərindən qarşı-qarşıya qalırıq. Xəstələr bəzən ensefalopatiya girirlər, hətta yəni ciddi bir miqdarda damardan B1 vitamini verilmə ehtiyacı doğulur. Ən çox qarşılaşdığımız kalsium və D vitaminlərdir. Bunların zaten şikayətləri bənzər olur. Ayaqlarda ağrı, spazm, bir miqdar yeridikdən sonra sanki ayağa bir kramp girir, bir spazm girir. Bunların şikayətləri bərabərdir və bunlar düzəldilə bilən bir səbəblərdir. Bundan başqa qarşılaşdığımız vitamin B12 və folit turşusu vitaminlərdən ən çox qarşılaşdığımız. Bunlar da daha çox təqribən belə deyim, Roentgen gastrik bypass əməliyyatında 40%-a qədər görünür. Hətta bu xəstələrə biz vitamin B12 dəstəyi mütləq bir şəkildə verməliyik. Anemiya olur, qan azlığı olur bu xəstələrdə və vitamin B12-də daha çox bir klinik simptomları olur. Məsələn, tinnitus dediyimiz qulaq çınlaması. Bu xəstələr bəzən gəlir ki, doktor, bu əməliyyatdan sonra qulağımda çınlama var. Yəni, qulaq burun boğaza gedirlər, o baxır, bu baxır, amma bir səbəb bulunmur. Bir vitamin B12-sinə baxsalar, ciddi miqdarda düşük olduğunu görüb və çox basit bir vitamin B12 tableti və ya ampul formasında, iynə formasında verilərək bunlar düzəldilə bilər. Baş gicəllənmədir, yerimənin pozulmasıdır, ataksiya dediyimiz. Məsələn, gözlərini yumub, əllərini uzatdığı an düşürlər o insanlar. Çünki B12 əsas olaraq sinir hüceyrələrimizə lazımdır. Və folit turşusu da eyni şəkildə megaloblastik anemiya dediyimiz bir ciddi bir qan azlığı yarada bilir. Bu problemləri necə aradan qaldırmaq olur, doktor? Sadəcə vitamin və mineral qəbul etmək yetərlidirmi? Sadəcə onlardır. Zaten mədə kiçiltmə əməliyyatlarının bir bədəli var. Bədəli də nədir? Vitamin çatışmazlıqları, mineral çatışmazlıqları və bunun da tək tedavisi qıraqdan qəbul etmək. Ömürlərinin sonuna qədər kənardan qəbul etməlidirlər, doktor? Bəzi xəstələrdə bəli, maalesef ki, ömrünün sonuna qədər bu dərmanları qəbul etmək durumundadır. Amma bəzi yiyəcəklər var, biz onları bildiririk, hansında daha çoxdur bunları. Onları da istifadə edərək bəzən dərman qəbuluna ehtiyac da qalmaya bilir. Hər halda bu risklər haqqında öncədən xəstələrə məlumat verilir, deyil mi? %100. Yəni, onlar bilirlər ki, onları nələr gözləyir. %100. Bir də mineral çatışmazlıqları var. Ən çox qarşılaşdığımız mineral çatışmazlıqlarını qeyd edərək sink və mis çatışmazlığı var ki, bunlar da vücudda önəmli bir funksiyaları var. Sink çatışmazlığı zaman bu xəstələrdən əməliyyat sonrasında çox səpki, sızanaqlar, hipoqevziya dediyimiz, yəni dad hissinin itməsi, yəni hər hansı bir dadı ala bilmir xəstələr. Bu kimi durumlarla qarşılaşa bilirik. Mis çatışmazlığında yenə anemiya deyirik. Yəni, bəzən insanlar deyir, bunun hepsində mi anemiya olur, yəni qan azlığı olur? Xeyr, qan azlığının çox çeşidi var. Pernisioz anemiya var, megaloblastik anemiya var, məsələn, burada hipokromik bir anemiya var və bu xəstələrdə yenə eyni şəkildə dəri quruluğu olur ciddi bir şəkildə və dəri quruluğundan sonrasında dəri quru olduğu üçün qaşınma hissiyatı və dırnaqdan bir infeksiya ilə və allergik reaksiyalar başlayır. Yəni, təməl kremlər, dərmanlar istifadə olunur, amma təməl səbəbi bəzən tapa bilmirik. Doktor, nə üçün əməliyyatdan öncə psixiatr müalicəsi önəmlidir? İlk öncə bunu deyim, mən çox istəyərdim ki, Azərbaycanda da icbari sığortanın zərflərinə daxil olsun bu əməliyyat, mədə kiçiltmə. Çünki bu sadəcə bir kosmetik səbəb deyil,
bir həqiqətən tibbi bir göstərişdir. Çünki Dünya Sağlıq Örgütü, Dünya Səhiyyə Təşkilatı artıq obeziteyi tək başına, yəni piylənməni tək başına xəstəlik olaraq qəbul edir. Və bunun əməliyyat olunması üçün də, yəni sadəcə cərrah kəndi başına görə qərar verməməlidir. Ən azından bir komanda şəklində qərar verməlidir və bu komandanın üzvlərindən biri psixiatr olmalıdır, mütləq bir şəkildə. O xəstə ilə danışıb onun mədə kiçiltməyə uyğun olub olmadığını, sonrasında əməliyyat sonrasında o problemləri psixolojik olaraq keçirə biləcəyini mi, ona alışa biləcəyini bir bizə rapor verməlidir, onay verməlidir. Bütün halda həyat tərzi dəyişir. Həyat tərzi dəyişir və buna uyğun olub olmadığını psixiatr tərəfindən bizə geri dönüş edilməlidir, onay verməlidir. İkinci həkimimiz endokrinoloq olmalıdır. Endokrinoloq nutrisionla birlikdə, yəni dietisyenlə birlikdə bu xəstələrə ən az 6 ay boyunca tədavilərini yapıb, izləmini yapıb, yəni bu xəstələr kilo verə bilirmi? Yəni, ən azından buna hazırdırmı və ya hər hansı bir endokrin xəstəlik varmı, buna göstəriş varmı, olmazmı, olarmı, bunun cavabını onlar tərəfindən bir rəy verilməlidir. Üçüncü olaraq da cərrah görməlidir ki, bu əməliyyata bu pasiyentimiz uyğundurmu, edə bilərikmi, nəticəsi necə olar. Bu, üç kişinin oluşturduğu, üç ixtisasın oluşturduğu bir komanda rəyi ilə bu siğortaya gedib və siğorta buna onay verməlidir ki, və xəstələrimiz də bundan pulsuz bir şəkildə, ödənişsiz bir şəkildə faydalana bilsin. Burada əsas vurgulamaq istədiyimiz bariatrik cərrahi sonrasında çox ciddi bir depressiya var. Yəni, çox yüksək bir rəqəmdir. Bu, 1000 əməliyyatdan çıxmış xəstələrinin üçündə sonrakı 10 il boyunca izlədiyin zaman suisid girişim olur. Psixolojik depressiyanın iki səbəbi var. İlk 2 ildə bir səbəb var, ikinci ildən sonra isə fərqli bir səbəb var. İlk 2 ildə olan səbəbi genelliklə yeme istəyinin olmaması, yəni yeyə bilməməsindən dolayı olan bir psixolojik. Həmişə yeyən adam ətraf tərəfindən baskı yapılır, sosial nə oldu sənə, niyə yeyə bilmirsən, bu özü bir psixolojik travmadır. İkinci ildən sonra isə bu əməliyyatlardan sonra bir miqdar iştah geri qayıdır. İştah geri qayınca yeməyə başlayır və qorxu ki, ya mən təkrar kilo alacağım, təkrar yenə bu əməliyyatlara mı gedəcəm, yəni nə sıxıntılarla qarşılaşacağım, bunun verdiyi bir depressiya ilə qarşı-qarşıya qalır maalesef. Doktor, bəzən belə hallarla da qarşılaşırıq ki, kimsə mədə kiçiltmə əməliyyatına girir, ciddi bir çəki atır, normal bir ölçüyə düşür, normal bir çəkiyə düşür və bir müddət sonra, bir neçə sonra qarşılaşdığımız zaman baxırıq ki, yenə çəki alıbdır. Bəli. Bu hansı hallarda baş verir və bunun baş verməməsi üçün pasiyent nələrə diqqət etməlidir? Bunu sadəcə pasiyent diqqət etməsi gərək deyil, cərrah da diqqət etməlidir. Təbii ki, pasiyentin də öhdəlikləri var, yem alışqanlıqları, sporu, dieti, bunu biz söylürük, amma burada cərrahın da bir məsuliyyəti var. Mədənin fundus dediyimiz qismi var. İlk girişdə kardiyanın yanında ən genişləyən bir hissəsidir. Əgər o bir miqdar buraxılıbsa, tüp midə haqqında danışıram, əgər bir miqdar buraxıbsa, o təkrar genişləyə bilir. Yəni, bəzən deyirlər ya, mənim mədəm təkrar genişləndi, həqiqətən varmı? Var bu. Əgər yetərincə... Tam öncəki ölçüyə qayıda bilir mədə, doktor? Tam qayıtmır, amma biz nə zaman təkrar əməliyyat öneririk? Verdiyi çəkilərin 20%-ni bir il içərisində geriyə alıbsa, demək ki, əməliyyatda bir sıxıntı olub. Başarısız doktor, əməliyyat təkrar sayılır. Əməliyyatda risklər daha mı yüksək olur? Təbii ki, yəni hər təkrar bir əməliyyat bir öncəkinin 2 qatı qədər daha risklidir. Bəs necə etməlidirlər ki, təkrar əməliyyata ehtiyac olmasın, doktor? Doğru həkim seçilməlidir. Bu işlərdə uzmanlığını kanıtlamış bir həkim tərəfindən əməliyyat olunmalıdır və mədəyi gerçəkdən boru halinə gətirib, hər hansı bir genişləyəcək bir yer bırakmamalıdır. Əməliyyatımız hər şey qaydasında geçdikdən sonra isə həyat tərzlərinə xəstələrimiz diqqət etməlidir. Bəzən pasiyentlər arzuladıqları çəkiyə düşəndən sonra daha rahat olurlar, yenidən yeməyə başlayırlar, heç nə olmaz deyirlər. Amma o artan kilo çəki var ki, bir müddət sonra, bir gün sonra bir də onun fərqində olar ki, çox böyük çəki alıblar, yenidən əvvəlki çəkisinə qayıdıblar. Yəni, ən yaxşı həkimi seçmiş olsalar belə, bu pasiyenti bu məsuliyyətdən azad etmir, mütləq ki, yeməklərinə diqqət etməlidirlər. Bir şey qeyd edim son olaraq. Xəstələrimizə, pasiyentlərimizə şunu deyirik. Mən mədə kiçiltmə olacağım və ondan sonra istədiyimi yiyib içəcəm, amma heç bir kilo almayacağım, belə bir dünya yoxdur. Bir şeyə... Yesələr yenə artıq çəkilər olacaqdır. Müəyyən əməliyyatlarda istəsə də yeyə bilmir.
Çünki hansı ameliyatlar? Mədə kiçiltmənin ilk növündə də, yəni ilk 2 il müddətində istəsə də yeyə bilməz, çünki mədə həcmi yoxdur, maksimum qusacaq onu, geriyə qaytaracaq. Amma 2 ildən sonra yenidən çəki alma ehtimalı var, doktor? Düzgün əməliyyat olunubsa xeyr. Düzgün əməliyyat olunmubsa bəli. Gəldiyinizə görə təşəkkür edirəm, doktor. Çox sağ olun. Əziz tamaşaçılar, bir elanı diqqətinizə çatdırmaq istəyirik. Artıq çəkiyə son. Uzun müddət pəhriz və idman etməkdən yorulubsunuzsa, əməliyyatsız, mədənin hər hansı hissəsi kəsilmədən qısa müddət ərzində ideal çəkiyə sahib ola bilərsiniz. Uzman bariatrik cərrah Xəyal Aslanov sizi ödənişsiz qəbul edəcək. Həkimlə əlaqə saxlamaq üçün 050 574 54 94 nömrəsinə zəng edə bilərsiniz. Ayaqlarınızda ağrı, şişkinlik, varikoz genişlənmə varsa, ağrısız, kəsiksiz, qansız lazer üsulu ilə uzman ürək damar cərrahı Arzu Vahidoğlu tərəfindən icbari tibbi sığorta ilə Baku City Hospitalda əməliyyat oluna bilərsiniz. Həkimlə əlaqə saxlamaq üçün 050 742 22 33 nömrəsinə zəng etmək olar. Gastroenterolog-hepatolog Türkan Aliyarova Baku City Hospitalda qastritlər, refluks xəstəliyi, köp həzimsizlik, mədə və 12 barmaq bağırsaq xoraları, virus hepatitləri, babasil düyünləri, qıcıqlanmış bağırsaq sindromu da daxil olmaqla bir sıra xəstəliklərin müalicəsi ilə məşğul olur. Həkimlə əlaqə saxlamaq üçün 055 242 1542 nömrəsinə zəng etmək olar. Artıq verilişimiz sona çatır. Mən sizinlə sağollaşıram. Efirimiz isə səhiyyə xəbərləri ilə davam edəcək. Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Efirdə Günel İbadovada baxaq görək dünyada və ölkədə hansı maraqlı səhiyyə hadisələri baş verir. Ümumdünya Səhiyyə Təşkilatının yeni açıqlaması var. Süni intellekt və rəqəmsal sağlamlıq mövzusunda baxaq görək üstünə deyir. Rəqəmsal sağlamlıq proqramları 2 milyondan çox insanı ölümdən qoruyur. Ümumdünya Səhiyyə Təşkilatının və Beynəlxalq Telekommunikasiya İttifaqının birgə dərc etdiyi yeni hesabatda deyilir ki, teletip, mobil mesajlaşma və chatbotlar kimi rəqəmsal sağlamlıq müdaxilə proqramları hər xəstə üçün əlavə 0,24 dollar sərmayə qoymaqla növbəti 10 il ərzində qeyri-infeksion xəstəliklərdən 2 milyondan çox insanın həyatını xilas edir. Hesabat göstərir ki, bu müdaxilələr bütün dünyada səhiyyə sistemlərinin yükünü əhəmiyyətli dərəcədə azaldır. Qeyri-infeksion xəstəliklərlə mübarizədə rəqəmsal texnologiyaya keçid, fəaliyyətin əsasları adlı nəşr Qambiya hökuməti tərəfindən Birləşmiş Millətlər Təşkilatının 79-cu Baş Assambleyası zamanı Beynəlxalq Telekommunikasiya İttifaqı və Ümumdünya Səhiyyə Təşkilatı ilə birgə təşkil olunmuş tədbirdə təqdim edib. Səhiyyənin gələcəyi rəqəmsaldır, lakin bunu reallaşdırmaq üçün həm resurslara, həm də əməkdaşlığa ehtiyacımız var. Bunu heç bir təşkilat tək başına edə bilməz. Biz hökumətləri, tərəfdaşları bir araya gəlməyə, strateji sərmayə qoymağa və həyat qurtaran bu yeniliklərin onlara ən çox ehtiyacı olanlara çatmasını təmin etməyə çağırırıq deyə Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Ghebreyesus bildirib. Təəssüflər olsun ki, meymun çiçəyinin sorağı indi də Hindistandan gəldi. Hindistanda meymun çiçəyinin yeni növünün ilk yoluxma halı qeydə alınıb. Hindistanın Kerala ştatının Malappuram şəhərində həkimlər meymun çiçəyinin yeni ştamını, Mpox clade bir ilk yoluxma halını qeydə alıb. Məlumata görə xəstə Birləşmiş Ərəb Əmirliklərindən gələn 38 yaşlı kişidir. Həkimlərin sözlərinə görə yoluxmuş şəxsdə su çiçəyi xəstəliyinə bənzər simptomlar var. Yüksək hərarət və bütün bədəndə səpkilər. Xatırladaq ki, Mpox virusu avqustun 14-də Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən İctimai sağlamlıq üçün beynəlxalq narahatlıq doğuran fövqəladə vəziyyət elan edilib. Qida çatışmazlığı olan hər kəs gündə cəmi bir yumurta yesə, bədəni sağlam olar. Yeni tədqiqatın nəticələrinə baxaq. Yeniyetmələr ciddi qida çatışmazlığı ilə üzləşir, lakin yeni bir araşdırma vurğuluyor ki, gündə sadəcə bir ədəd yumurta yemək qida təhlükəsizliyi riski altında olanların sağlamlığını əhəmiyyətli dərəcədə yaxşılaşdırır. İnkişaf etmiş ölkə olsa da, Amerika Birləşmiş Ştatlarında aparılan araşdırma nəticəsində məlum olub ki, qida çatışmazlığından əziyyət çəkən yeniyetmələr 60%-dən çoxdur. Qida çatışmazlığı olan gənclər xüsusilə zülal, D vitamini, kalsium, maqneziyum və xolin kimi əsas mikroelementlərin azlığından əziyyət çəkir. Araşdırmada deyilir ki, bu problemlə qarşılaşan gənclərin əksəriyyəti demək olar ki, yumurta yemir.
Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən vacib xəbərləri bizdən izləyin. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın. Sponsor Baku City Hospital. Sponsor uzman ürək-damar cərrahı Arzu Vahidoğlu.